Salam, kanal 13 efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənilər Şuşa ətrafında mühasirəyə düşən əsgərlərini tələb edirlər. Ermənistanın Şirak vilayətindən olan və Qarabağ müharibəsinə könüllü qoşulan onlarla sakin Şuşa ətrafında mühasirədədir ya da artıq əsir alınıblar. Bu barədə Sputnik Ermənistana dekabrın 6-sında vilayət sakinləri məlumat veriblər. Ruziana Tamasyan deyib ki, onun 28 yaşlı kürəkəni könüllü dostları ilə birlikdə 3 gündən artıq mühasirədə olub. Dünən Azərbaycan tərəfindən yayılan video görüntülərdə onların əsir düşdüklərini görüblər. Tamasyan sual verir ki, könüllülər 3 gün mühasirədə taleyin ümidinə tərk edilərkən Ermənistan hökuməti harda olub? Onun sözlərinə görə, mühasirəyə düşən və əsir alınanların çoxu Şirak vilayətinin sakinləridir. Şayələrə görə söhbət 150 könüllüdən gedir, xüsusən də Sarapat kənd sakinlərindən. Aşots kəndindən olan könüllərlə bağlı da eyni vəziyyətdir. Ruziana Tamasyan deyib ki, sonuncu dəfə kürəkəni ilə bazar günü gündüz saatlarında danışıb. Əsgər deyib ki, onlara mövqeylərdən aşağı düşmək tapşırılıb, çünki maşınlar onlar olan yerə qədər gələ bilmir. Bundan sonra onlar barədə informasiya olmayıb, indi də əsir düşmələrini əks olunan görüntülər yayılıb. Qarabağda əsir düşənlərin qohumlarına Rusiya sülh məramlarının rəhbərliyi ilə görüşmək tövsiyə olunub. Baş verənlərə etiraz edən Şirak sakinləri Gürcüstana gedən Gümrü-Bavra yolunu bağlayıblar. Etirazçılar Yerevana gedən əsas yolu da bağlayacaqları ilə hədələyiblər. Onların əsas tələbi Ermənistanın Şirak rayonunun Xorom, Lanci, Azatan kəndlərindən olan və əsir düşən könüllülərin qaytarılmasıdır. Azərbaycan ordusu tərəfindən işğaldan azad edilən Füzuli rayonunda təhlükəsiz tədbirləri gücləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupuna verilən məlumata görə, rayon polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən Füzuli rayonunun geri çıxışında, o cümlədən rayon daxilində postlar qurulub, təhlükəsizliyə tam olaraq nəzarət edilir. Bu arada Füzuli Cəbrayıl ərazisindəki əməliyyat axtarış tədbirləri nəticəsində 64 erməni hərbiçisinin cəsədi tapılıb. Armeniya Press xəbər verir ki, bugünə qədər ümumilikdə Qarabağ zonasında 892 erməni hərbiçisinin cəsədi tapılıb. Hazırda Füzuli Cəbrayıl rayonları istiqamətində axtarışların davam etdirildiyi bildirilir. Bununla yanaşı, ölən hərbiçilərin yaxınlarının da axtarışa cəlb olunduğu qeyd olunub. Prezident İlham Əliyev Azərbaycan Silahlı Qüvvələrinin minədək hərbiçisinin vətən uğrunda medalı ilə təltif edilməsi barədə sərəncam imzalayıb. Sərəncamın mətnində deyilir ki, bu mükafatla Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarında iştirak etmiş və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirmiş hərbi qulluqçular təltif edilir. Təltif olunanlar arasında generallar, zabitlər, gizir, çavuş, sirav əsgərlər var. Hərbiçilərin 40%-ə yaxını ölümündən sonra mükafatlandırılıb. Milli Məclisin plenar iclasında İnzibati Xətalar Məcəlləsinə dəyişiklik layihəsi müzakirəyə çıxarılacaq. Dəyişikliklə epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı cərimələr artırılır. Belə ki, dəyişikliklə epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına belə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxsləri 100 manat məbləğində, vəzifəli şəxslər 300 manat məbləğində, hüquqi şəxslər isə 600 manat məbləğində cərimə ediləcək. Məcəllənin hazırki variantı isə belədir. Fiziki şəxslər 100 manat məbləğində, vəzifəli şəxslər 200 manat məbləğində, hüquqi şəxslər isə 400 manat məbləğində cərimə edilir. Ölkədə məşğul və işsiz əhalinin sayı məlum olub. 2020-ci il dekabrın 1-i vəziyyətinə olan ilkin məlumatlar əsasən ölkədə iqtisadi fəal əhalinin, yəni məşğul və işsiz əhalinin ümumi sayı 5.251.600 nəfər olub. Dövlət Statistika Komitəsindən verilən məlumata görə, iqtisadi fəal əhalinin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 1,1% artıb. Belə ki, onlardan 4.886.200 nəfərini məşğul əhali, yəni qanunvericiliyə zidd olmayan və
qazanc gətirən hər hansı fəaliyyətlə məşğul olan Azərbaycan Respublikasının vətəndaşları və ya ölkədə daimi yaşayan vətəndaşlığı olmayan şəxslər, həmçinin əcnəbilər təşkil edib ki, onların sayı 2019-cu ilin müvafiq dövrü ilə müqayisədə 1,1% azalıb. Əlavə olaraq bildirilib ki, noyabrın 1-i vəziyyətinə muzlu çalışan işçilərin sayı 1.685,3 min nəfər olub. İqtisadiyyatın dövlət sektorunda 914,9 min nəfər, qeyri dövlət sektorunda isə 770,4 min nəfər çalışıb. İqtisadiyyatın neft-qaz sektorunda 33,9 min nəfər, qeyri neft-qaz sektorunda isə 1.651,4 min nəfər fəaliyyət göstərib. Qeyd edək ki, 2020-ci ilin yanvar-oktyabr aylarında bir işçiyə düşən orta aylıq işləmiş iş saatlarının miqdarı 138,1 saat təşkil edib. Siyasi partiyaların normal fəaliyyətinin təmin edilməsi, onların iş şəraitinin yaxşılaşdırılması barədə dövlət başçısının tapşırığına uyğun olaraq İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti bir sıra siyasi partiyalara fəaliyyət göstərmələri üçün dövlət mülkiyyətində olan qeyri-yaşayış sahələri təqdim edib. Bununla əlaqədar olaraq dekabrın 15-də siyasi partiyaların iştirakı ilə tədbir keçirilib. Tədbir çərçivəsində ilkin olaraq 5 siyasi partiyaya ofis sahələrinin açarları təqdim edilib. Ana Vətən Partiyası, Azərbaycan Demokratik Marifçilik Partiyası, Milli Cəbhə Partiyası, Azərbaycan Milli İstiqlal Partiyası və Milli Dirçəliş Hərəkatı Partiyası fəaliyyət göstərəcəkləri ofislərlə tanış olublar. İş şəraitinin yaxşılaşdırılması məqsədilə yaxın günlərdə digər siyasi partiyalara da ofis sahələrinin verilməsi nəzərdə tutulur. Rosatomxadnazor dekabrının 6-sından Azərbaycanın bir müəssisəsinin Rusiyaya pomidor daşımasına icazə verib. Qurumdan bildirilib ki, təqdim olunan analiz məlumatlarının nəticələrinə görə Azərbaycanın Qida Təhlükəsizliyi Agentliyinin zəmanət altında Rosatomxadnazor dekabrının 6-sından etibarən Azərbaycanın Xızır rayonu ərazisində yerləşən Agroterm MMC-dən Rusiyaya pomidor gətirilməsini mümkün hesab edib. Qeyd olunub ki, hazırda Azərbaycandan daha 2 istixana məhsulunun idxalına icazə məsələsi nəzərdən keçirilir. Xatırladaq ki, bir neçə gün bundan öncə Rusiya Azərbaycandan pomidor idxalına qadağa qoymuşdu. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.